Burada əsas məsələ mənə görə şəxslərin kimliyi və şəxslərin etdiyi cinayətlər deyil. Bu şəxslərin bu cinayətləri törədənə qədər ki, statusları, kimlikləri, taladıqları sərvətlər, milyonlar, xatırlayırsınızsa, məsələn, bu adamın ölkəyə falan futbolçunu gətirdi, falan kəsi gətirdi deyə xəbər başlıqları çıxırdı və yaxud deyək ki, ailəsinin sosial şəbəkələrdəki lüks həyatının göstəriləri, paylaşımları və s. və ilaxır bütün sosial şəbəkələri bəzəyirdi və günün birində bu adam məlum oldu ki, həbs olunur və dövlətə külli miqdarda zərər vurub və hətta xəyanət edib. Azərbaycan insanı və bizi düşündürən nədir burada? Niyə Azərbaycandakı dövlət rəhbərləri özəl sektorda, özəl dövlət qurumlarında, SOCAR kimi və yaxud digər dövlət qurumlarındakı məmurlar niyə zaman-zaman dövlətə xəyanət edir, talayır? Əslində, məsələnin mahiyyətinə buradan toxunulmalıdır. Niyə bunlara bu şəraitlər yaradılır?